Ermənilərin növbəti təxribat əməllərinə layiqli cavab verərkən qəhrəmancasına şəhid olan Cəllabad rayon Kövüzbulaq kəndində doğulmuş Rəşad Əlzamin oğlu Qəmbərli ilə vida mərasimi keçirdi. Vida mərasimində yerli dövlət qurumlarının rəhbərləri ilə yanaşı şəhid ailə üzvləri, qazilər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Onunla vida mərasimi bitdikdən sonra şəhid əsgərin nəşi üç rəngli bayraqlar və güllərlə son mənzilə yola saldı. Dəfin kənd qəbristanlığında keçirildi. Vətən torpağına müqəddəs əmanət kimi tapşırılan şəhidin bükündüyü dövlət bayrağı şəhid atasına təqdim edilir. Qeyd edək ki, Rəşad Qəmbərli 1996-cı ilin 25 iyulunda rayonun Kövüzbulaq kəndində dünyaya göz açıb, həqiqi hərbi xidmətini başa vurduqdan sonra müqavilə əsasında hərbiçi kimi həyatını davam etdirir. Rəşad Qəmbərli yeni ailə həyatı qurmuşdur və yaxın zamanlarda gənc ailə övlad yolunu gözləyir. Sonda şəhidin məzarı üzərində yaylım ateş açılır.